İndi diqqət yetirin, Rüfət bəyinə baş verir. Bax, bu qətliam törədilir, gəlib qırırlar bizim uşaqları orada. Qətlə yetirirlər, üzr istəyirəm. Və bunun ardınca kömək göndərilir və kömək göndərilən kömək qruplar ikisi dəqiq xüsusi təyinatlardan olubdur, QTQ-dən. Gedir, demək, pusquya düşürlər. Hücuma məruz qalan həbçilərimizə köməyə gedən iki qrup xüsusi təyinatlı həbçilərimiz də pusquya düşərək şəhid olublar. Bu ssenari bizə eynən aprel döyüşlərini xatırladır. Bu sözləri Kanalonçu nefrində yayımlanan açıq söz proqramında beynəlxalq təhlükəsizlik məsələləri üzrə ekspert Ərəston Oruclu bildirib. O, daha sonra həbçilərimizin Göyçə gölünə qədər irəliləməsinə münasibət bildirib. Daha ətraflı video sujetdə izləyək. Yaxşı, burada mühafizə yox, minalanma aparır ermənilər, bunu görən yox. Burada postlar yox. Necəsə o diversiya qrupu gəlir, postlar varmı, keçib oralardan, necə keçib, nəcür. Burada iki gün qabaq minalayıblar. Bu yox, gəlib girib uşaqları, bizim əskərləri, bizim zabitləri. Yadınızda da o ilk şəhid olanların böyük əksəriyyəti əskərlər idi. Məhz həmin o bölüyün əskərləri olubdu. Böyük bir hissə onlar idi. Gəlib qətlə yetirir. Buradan iki qrup göndərilir. Demək, həmin o mövqeyini geri almağa. Və həmin qruplar pusquya düşür ikisi də. Bəli, bu aprel döyüşlərini xatırladır. Mən bunu deməyə bilməzdim. Ona görə ki, məhz aprel döyüşlərində də xəyanət olubdur. Burada da xəyanət vaxtı var. İndi gəlin, baxaq, xəyanət vaxtı hardan gələ bilər. Aprel döyüşlərinin xəyanətlərini aparıb yazdılar sıradan zabitlərin, əskərlərin, mafələrin, gizirlərin ayağına tərtər qətliyəmi törətdilər bu cinayətkarlar. Yaxşı, tutalım ki, həmin o kazarmada xəyanətkar olmuş olaydı da, Allah eləməsin, mən heç kimi istiham eləmirəm, nəzəri baxımdan deyirəm, hipotetik baxımdan. Və onlar, deyək ki, istiqamət vermişdi erməni diversiya qrupunu. Bəs bundan sonra o XTQ-nin iki qrupunun göndərilən iki qrupunun ikisinin də gedib pusquya düşməsinə nə ad verək? Bunu da onlar eləmişdi. Onlar yoxdur artıq, onlar orada qətlə yetiriblər hamısını. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi ilə bağlı dövlət rəhbərliyi, siyasi rəhbərliyi tədbir görməyincə Azərbaycan dövləti uçuruma gedəcək. Mən bunu ciddi deyirəm. Mən bunu illərdir deyirəm. Qayıdıram ikinci suala, ikinci izləyici suala. Azərbaycan əskərinin, Azərbaycan hərbiçisinin Göyçədə, nə bilim, o digər bölgələrdə nə işi var? Görün, ortaya nə atdılar? Azərbaycan buffer zona yaradır. Buffer zona nədir? Yəni, bir dövlət başqa dövlətlərin ərazisində özünə bir təhlükəsiz zona yaradır. Ya ora qoşun yeridir, ya orada hansısa bir pozucu dəstələrdən istifadə edib o dövlətin hakimiyyətinin nəzarətindən çıxarıb özünün nəzarətinə keçirir ki, onunla özünü təhlükəsizləşdirsin o buffer zolağından. İran bu siyasətdən çox geniş istifadə edir. Rusiya istifadə edir. Məsəl verirəm, Azərbaycanın buna gücü varmı ki, Azərbaycan buffer zona yaratsın edir? Və ümumiyyətlə, bu ferzona yaratmaq başqa dövlətin ərazisinə müdaxilədir. Biz bugün gördük ki, Azərbaycan dövlətinin əleyhinə nə qədər, 44 günlük müharibə ilə mübarizədə nə qədər Azərbaycanın əleyhinə çıxanlar oldu. Halbuki hücuma biz məruz qalmışıq.